Bakıda sürəndə kimsə o faraları yandırıb söndürür keç qırağa, həmişə əsəbləşdirirdi bu məni. Amma artıq o olanda da əsəbləşmirdim, sakitcə keçirdim yolu, verirdim. Yol verir. Yola. Birdən əmim qızı deyir ki, sən nə əcəb yol verirsən kişilərə? Dedim, mən qadınam. Kişi həmişə qabaqda getməlidir. Dedim, bu həyatın qanunudur və bu qanunu sən pozsan, Allah sənə oğul evladından cəza çəkdirəcək. Allah Allah. Bu qanunudur, Allahın qanunudur. Qəbula gəlirlər. Tramaton oğrudur, deyir, hə. Narkomandır, deyir, hə. İçki içəndir, deyir, hə. Budur, deyir, hə. Qəbul et. Odur. Allah sənə belə ata buyurub. Bu təmizlənmədir yəni. Bəli. Hansısa kişi qadına qarşı pis rəftar eləyirsə, deyirəm ki, onun ruhu nə kimi suçu var ki, Allah belə kişiyə onu tabe elətdirib. Bu danışan qadın özünü həkim, psixoloq, diyetoloq və yoga təlimçisi olaraq təqdim edir. O deyir ki, qadınlar kişilərə yol verməlidir. Bu Allahın qanunudur. Yoxsa Allah qadınlara oğul evladlarından cəza çəkdirərmiş. Allahın harada yazılan qanunudur, onu demir. Belə bir qanun varmı? Yox. Bu açıq şəkildə bəyan edir ki, kişinin narkotik içki adəsi olmasının, oğurluq etməsi və həyat yoldaşına zorakılıq göstərməsinin təqsirkarı qadın imiş. Sizə tarixdən tanış gəlir bu ənənə. Ərəbistan yarımadasında da kişilər ilk qız övladlarını günahkar hesab etdikləri üçün diri-diri bastırırdılar. Bəs mənəviyyat harda qaldı? İnsanların səmimi dini inanclarından istifadə etməyi Şeyx Nəsrullahlar üçün səcəvə olsa da, heç bir səmavi kitabda qeyd olunmayan fikirlərlə Allahın adından hökm vermək və bütün pisliklərin təqsirkarı kimi qadını göstərmək cinsi zəmində zorakılıq və qətillərə doğru aparır. Verilişdəki ifadələr kişiləri narkotik istifadəsinə daxil olmaqla bütün məsuliyyətlərdən azad edir. Aparıcı Müşfiq Şükürov da bunun qadın üçün təmizlənmə olduğunu qeyd edir. Bu fikirləri dinləyən bir narkoman qızını, həyat yoldaşını bu ailədəliyinin günahkarı kimi görüb qətil törədə bilərmi? Bəli. O zaman bunun məsuliyyətini kim daşıyır? Üstəlik İradə İmanova kişinin qadınla pis rəftar etməsinin günahkarı kimi də qadını görür. Allah zoraki kişinin əli ilə qadını cəzalandırırmış. Çox dəhşətli fikirlərdir, elə deyil. Digər təhlükəli tendensiya isə Baku TV-də yayımlanan bu proqramın dini qurumlarla iş üzrə Dövlət Komitəsinin rəsmi YouTube kanalında da paylaşılmasıdır. O zaman hesab etmək olarmı ki, Dövlət Komitəsi zorakılığa haqq qazandıran, narkotik və içki alüdələrini Allah tərəfindən qadına cəza kimi göndərildiyini iddia edən bu təhlükəli fikirlərlə razılaşır. Komitə bu addımı ilə bu təhlükəli fikirlərin dini təlimə uyğun olması ilə bağlı cəmiyyətdə fikir formalaşdıra bilər. Bu fikirlər dini təlimə uyğundur, hörmətli komitə üzvləri. Bəs Konstitusiyanın 25-ci maddəsi, gender bərabərliyinin təminatları haqqında qanun harda qaldı, hörmətli komitə üzvləri? Dövlət qurumları bir-biri ilə koordinasiyalı və Konstitusiyaya uyğun fəaliyyət göstərməli deyilmi? Bu sualların cavabını tapmaq, eləcə də Baku TV-də yayımlanan amin verilişi ilə bağlı tədbir görülməsi üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsi və Audiovizual Şuraya Gender and Media Watch təşəbbüsü olaraq müraciət ünvanlayacağıq. Bizə gələn cavabları da sizinlə paylaşacağıq.